Balam, aha balam, yüreğim burban ise aha balam. Hal hazırda balamın kemoterapiyası gelir. Balama küme eylesinler. Balam bir hal hazırda kemiyası gelir. Halsız vaziyette uzanıp karşıyım küme eyleyin. Kanalımıza Adilə Mustafayeva müraciət edərək deyir ki, onun oğlu Murad Həsənov leykoz xəstəliyindən əziyyət çəkir və hazırda Murad Türkiyədə müalicə alır. Üstəlik xəstəxanaya isə borcları var. Ailənin Muradı əməliyyat etdirmək üçün heç bir imkanı yoxdur. 4 yaşlı Muradın anası Adilə xanım üzünü Azərbaycanın qeyriyyətli oğullarına və mərhəmətli şəxslərinə tutaraq oğlunun müalicəsinə dəstək olunmasını xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, çarəsiz ananın fəryad səsinə Azərbaycan xalqı səs verib öz yardım əlini uzadacaq. Gəlin Murad balamızın yaşaması üçün birlik göstərək və ailəyə dəstək olaq. Balam, aha balam, yüreğim qurban isə, aha balam. Hal hazırda balamın kemoterapiyası gedir. Murad Həsənov. Mən də onun anası. Qurban olum xalqımda istəyirəm balama kömək eləsinlər. Balam indi kimyası gedir Ankara Şehir Hastanesindeyim. Atası işləmir heç bir yerdə. Özümüz də qaçqınıq. Özüm xalqımda kömək istəyirəm. Balama kömək olsunlar. Ona dəstək olsunlar. Balamın canı qutarsın bu beladı. Bu uşaq Həsənov Murad Rafael oğlu. Mənim oğlum. Diagnoz leykoz, ameli leykozudur. Türkiyənin Ankara şəhərinin Ankara şəhər həstəxanasının hematoloji bölümündə yatırıq. Hal-hazırda xəstəxananın ödənişinə 400 min TL pul istəyirlər. Özümün də imkanım yoxdur, qaçqınıq. Qəsəbədə yaşayırıq, yeni bir Ərəmtəpə qəsəbəsində yaşayırıq. Yoldaşım işləmir heç bir yerdə. Yalvarıram balama kömək eləsinlər. İlik nəqli üçün də ilik götürüblər. Ona da 70 min dollar deyirlər. Bəlkə də hələ çox olacaq. İlkin hələ 70 min dollar deyirlər. Xahiş edirəm xalqımdan. Mənə kömək eləsinlər balamı qurtaraq. Bu da onun analizlərinin cavabıdır. Balamın cəmi 4 yaşı var. Yoldaşım da heç bir yerdə işləmir, özümüzün də nə evimiz yox, satan nə işimiz yox, nə maşınımız yox. Xahiş edirəm, kömək eləyin. Balam hal-hazırda kimyası gedir, halsız vəziyyətdə uzanıb. Xahiş edirəm, kömək eləyin.